Salam, hər vaxtınız xeyir olsun. 7-ci sinif riyaziyyat dərsliyindən səhifə 24-ü açırsınız. Bu səhifədə hadisənin ehtimal mövzusunu izah edəcəm. Dərsdən əvvəl qeyd edeyim ki, əgər bizim 5-ci, 6-cı, 7-ci və 8-ci siniflər üçün olan video dərslərlə hazırlıqlarımıza qoşulmaq istəyirsinizsə, 077-325-7077 nömrəsinə əlaqə saxlaya bilərsiniz. Dərslərimizin aylıq ödəniş 15 manatdır və qeyd etmək istəyirəm ki, dərslərimiz video dərs şəklindədir. Yəni ki, dərsimizə qoşulan hər bir şagirdin 2x2.az saytında özünün bir kursu olur. İstədiyiniz vaxt kursa daxil olaraq istədiyiniz qədər limitsiz şəkildə videoları izləyə bilirsiniz. Burada qoşulduğunuz sinif üzrə bax, sağ tərəfə baxın. Qoşulduğunuz sinif üzrə dərslik, namaz və din kitabının ətraflı video izahı var. Əlavə olaraq çoxlu sayda mövzu sınaqlarımız və kəsəgələrimiz var. Bunları siz saytda onlayn şəkildə işləyib, hətta hər bir sınağın, sualın izahına baxa bilərsiniz. Bir də qeyd etmək istəyirəm ki, ola bilər ki, videolarda və yaxud da əlavə olaraq hər hansısa bir tapşırıqlarla bağlı, mövzularla bağlı çətinliyiniz olarsa, bunun üçün aktiv WhatsApp qrupumuz var. Qrupda bizimlə əlaqə saxlayaraq bütün suallarınıza cavab tapa bilərsiniz. Yenə deyirəm, ola bilər ki, hansısa bir tapşırıqda çətinliyiniz var, bunu bizə bildirirsiniz, biz sizə izah edirik. Bunlar hamısı aylıq 15 manata daxildir. Qoşulmaq üçün sağda yuxarıda əlaqə nömrəmiz göstərilir, bizimlə əlaqə saxlaya bilərsiniz. Keçək dərsə. Deyir ki, hadisənin ehtimalı. Ehtimalla ümumiyyətlə tanışsınız aşağı siniflərdən. Get-gedə hər bir sinifdə ehtimal mövzusunu daha da geniş şəkildə öyrənəcəyik. İndi görək bu sinifdə, yəni 7-ci sinifdə ehtimal haqqında daha yeni nələr öyrənəcəyik. Bax, əvvəlcə dərsi oxuyacağım, izah edəcəm, onun sonra tapşırıqlar üzərində daha da yaxşı öyrənmiş olacaqsınız. Deyir ki, hər hansı hadisənin baş verməsinin qiymətləndirilməsi çox önəmlidir. Yəni, məsələn, atmosfer təzyiqini, küləyin sürətini və istiqamətini, əvvəlki günlərin hava temperaturunu və s. bu kimi məlumatları nəzərə almaqla sabah havanın necə olacağını proqnozlaşdırmaq olar. Başqa sözlə ehtimal eləmək. Biz bundan əvvəlki dərsimizdə proqnozlaşdırma ilə bağlı çoxlu danışdıq. Dedik ki, proqnoz odur ki, məsələn, biz sabah filan iş görməliyik, bunun üçün araşdırırıq, məlumatlar toplayırıq və plan qururuq və görəcəyimiz işin, yəni atacağımız addımın nə dərəcədə yerinə yetirilməsini təxmin edirik. Yəni, bütün bunlar nədir? Ehtimal. Məsələn, göy üzünə baxırıq, hava bulududur, ehtimal edir ki, yağış yağa bilər, amma yağmaya da bilər də. Yəni, bütün bunlar nədir? Bizim proqnozumuz, bizim ehtimalımız. Ehtimal budur. Ehtimal onsuz da başa düşürsünüz, gündəli həyatınızda istifadə edirsiniz o sözü, o cümləni. İndi baxın, deyir ki, hadisələrin baş verməsini qiymətləndirmək üçün müşahidə və ya təcrübəyə əsaslanırlar. Yəni, statistik məlumatlar toplayırlar. Yəni, mən məsələn, havaya baxdım, göyün üzünə baxdım, buludda olduğunu gördüm göyün üzünü. Düzdür, mən nə edim? Məlumat topladım da. Məlumat topladıqdan sonra ehtimal elədim ki, hə, demək ki, yağış yağa bilər. Yəni ki, biz ehtimal irəli sürməyimiz üçün, bizim ehtimal irəli sürməyimiz üçün nə lazımdır bizə? Statistik məlumatlar lazımdır. Məsələn, sabahlara hava necə ola bilər? Dünəni, bugünü, yəni ondan əvvəlki günün havasını, yəni belə deyək də, hava necə olub, bütün bunları ortaya qoyuruq, hamısını bir-bir araşdırırıq. Proqnozlaşdırır ki, sabah hava necə ola bilər və ehtimal irəli sürülür. Yəni, ehtimal budur, deyir, aparılan hər hansı təcrübənin, müşahidənin nəticəsi elementar hadisə adlanır. Yəni ki, təcrübə aparanda onun nəticəsi ki alırıq, o nəticənin adı elementar hadisədir. Yəni, termin olaraq yadda saxlayın. Məsələn, əsas nümunələrdir, bilirəm, dərsi belə oxuyanda başa düşmək olur. Nümunələrə tətbiq eləməkdir, məsələlərə tətbiq eləməkdir əsas. Yəni, əsas bunu bilmək lazımdır. Ona görə gəlin, məsələn, görək nədir burada, buna baxaq. Deyir, 50 qəpirli metal pulu atma sınağı apararkən iki elementar hadisə baş verir. Yəni ki, bax, biz nə dedik? Dedik ki, elementar hadisə odur ki, gördüyümüz təcrübənin, apardığımız müşahidənin nəticəsidir. Yəni ki, məsələn, 50 qəpik puldur. Atırsınız yerə.
atanda, məsələn bu qəpiyi yerə atanda nə baş verə bilər? İki cür hal ola bilər. Ya bax bunu görsə bu xəritə özü düşər, xeyazıram. Ya da ki o birisi tərəfi, orada yəni neft buruqlarının olduğu tərəf, ya da ki o birisi tərəfi düşər. Ya bundan başqa nəsə ola bilər? Qəpiyin içində özü var da. Ya bu hissəsi düşəcək, ya da o birisi hissəsi düşəcək. İkisindən biri olacaq. Bax bu nəticə var ha. Yəni qəpi yüzünün düşməsi, xəritə özünün, üzr istəyirəm, qəpi yüzü nə idi? Xəritə özünün düşməsi, neft buruqları şəkli olan hissənin yüzünün düşməsi. Yəni bu ikisi var ha, bu nəticədir. Bax elementar hadisə budur. Yəni elementar hadisə bizim apardığımız təcrübənin nəticəsidir. Biz qəpi atanda nəticəmiz nə ola bilər? Ya xəritə özü düşə bilər, ya da o birisi neft buruqları olan şəkil düşə bilər. Bax, bu bizim elementar hadisəmizdir. Yəni, nəticə elementar hadisə adlanır. Yəqin ki, bunu artıq yadda saxlaya biləcəksiniz. Yəqin başa düşdünüz artıq buna. Sonra deyir ki, bu hadisələrdən hər hansı birinin baş verməsi eyni imkanlıdır. Beləliklə, bu sınavda mümkün halların sayı 2-dir. İndi izah edəcəm. Metal pulun arzu olunan üzünün düşməsi hadisəsi isə əlverişli elementar hadisə və ya əlverişli hal adlanır. İndi, baxın, deyir ki, bu hadisələrin hər hansı birinin baş verməsi eyni imkanlıdır. Yəni, eyni imkanlıdır nə deməkdir? Yəni, bu baş vermə ehtimalı da yarı bayarıdır, bunun da baş vermə ehtimalı yarı, yəni 2-də 1-dir, bu da 2-də 1-dir. Eyni, ehtimallar eynidir. Ehtimallar eynidirsə bu eyni imkanlıdır. İndi gəlirəm mümkün halların sayı məsələsinə və əlverişli halların sayı məsələsinə. Ümumiyyətlə, hadisənin ehtimalı P hərfinin işarə olunur. Biz hər hansı bir hadisəni, A hadisəsini, məsələn, A hadisəsi olsun, metal pulun atılma hadisəsi. Da burada P metal pulun atılma uzadı o boyda şey yazmırıq da. Biz fərz edirik ki, metal pulun atılması hadisəsinə bir dənə A adı verək. Yəni bu hadisənin adı olsun A adı. A. Və mən bunun ehtimalını tapmaq istəsəm təkcə P yazmayayım da daha səliqəli olsun deyə P A yazım. Yəni bu o deməkdir ki, A hadisəsinin P ehtimalı. A hadisəsinin ehtimalı. A hadisəsi nə idi? Metal pulun atılma hadisəsi. Demək ki, bu nəyin ehtimalıdır? Metal pulun atılma hadisəsinin ehtimalı. Bərabərdir nəyə? Yəni ki, biz ehtimal taparkən nə etməliyik? Ehtimal taparkən kəsr xəttini çəkirik. Surətdə həmişə əlverişli halların sayını, məxrəcdə isə həmişə mümkün halların sayını yazırıq. İndi bu nə deməkdir? İndi bunu izah edəcəm. Əlverişli halların sayı nədir? Mümkün hallar. Mümkün halların sayı hamısı birlikdədir. Yəni ki, mən metal pulu atdım. Hansı üzü düşə bilər? Ya xəritə üzü düşəcək, ya da o bir üzü düşəcək. Yəni ki, bu iki üzdən biri düşəcək. Yəni ki, bu da düşə bilər, bu da düşə bilər. Neçə dənə mümkün hal var? İki dənə. Demək ki, mən məxrəcimdə mümkün hallarımı sayını 2 yazacağım. İndi mən əlverişli halların sayı isə mənim istədiyimdə, arzu elədiyimdə. Məsələn, mən istəyirəm ki, mən metal pulu atanda xəritə özü düşsün. Neçə dənə xəritə özü var? Metal pulun neçə dənə üzü xəritə özü var? Bir dənə xəritə özü var da. Demək ki, əlverişli istədiyim hal ancaq bir dənədir. Məsələn, ola bilərdi ki, metal pul elə olsun ki, iki dənə xəritə özü düşsün. Hə, demək ki, mən arzu elədiyim hal xəritə özünün düşməsi olduğuna görə, burada artıq mənim əlverişli sayım 2 olar. Amma metal pulun bir dənə xəritə özü var. Demək ki, mənim arzu elədiyim hal bir dənədir. Surətdə də yazacağım bir. Demək ki, metal pul atılan zaman xəritə özünün düşmə hadisəsi 2 dənə bərabərdir. Vəssalam. İndi. Deyir, 50% bərabər 0,5 ədədi metal pulun arzu olunan üzünün düşmə, yəni məsələn, xəritə üzünün düşmə ehtimalı. Yəni, 2-də 1 nədir? 0,5. 0,5-i faizə keçirmək üçün neyləyərsən? 100-ə vurarsan, o da eləyər 50%-da. Yəni, qeyri-adi bir şey demir burada, bildiyimiz bir şeylərdir. Deyir, ehtimal edilən ədəd təcrübə nəticəsindən fərqlənə bilər. Buna səbəb, hadisəyə çoxlu sayda nəzərə alınmayan amillərin təsiridir. Təcrübə sayını artırdıqca hadisənin baş vermə tezliyi ehtimalın qiymətinə yaxınlaşır. Yəni ki,
Yəni ki, məsələn, deyir ki, biz metal pulu atanda xəritə üzünün düşmə hadisəsi 2-də 1-dir. Yəni ki, bu demək deyil, mən metal pulu 2 dəfə atanda 100% birində xəritə üzü düşəcək. Yox, bu demək deyil. Bax, ola bilər ki, sadəcə bu bir siz nədir? Məsələn, ehtimal eləyirlər də, məsələn, bu xəritə metal pulu 1000 dəfə atıblar, 1000 dəfə. 1000 dəfə atanda bunun 2-də 1 olması üçün nə olmalıdır? 500-ə bölünməlidir. Sürətdə gərək 500 olsun. Düzdür. Yəni, 1000 dəfə metal pul atılanda o demək deyil, ha, 500-ündə mütləq xəritə üzü düşəcək. Sadəcə ona çox yaxın olur. Biz necə təcrübələri çoxaldıqca, yəni çoxaltdıqca bu təcrübələrin sayını cavab 2-də 1-ə yaxınlaşır. Məsələn, ola bilər ki, 1000 dəfə metal pulu atarsan, 488-ində xəritə üzü düşər. Amma yenə də bu 2-də 1-ə yaxındır da. Ona görə ehtimal sadəcə, necə deyim, dəqiq deyil də, yəni dəqiq həmən metal pulu 2 dəfə atdım, birində 100% xəritə üzü düşəcək deyə bir şey yoxdur. Sadəcə olaraq bu ehtimaldır. O qədər təcrübəni aparırsan ki, burada artıq istədiyin halın baş verməsi həqiqətən də yarıya olur. Yəni təcrübələrin sayı çoxaldıqda cavab 2 dəfə daha yaxın olur. Ola bilər ki, məsələn, sən metal pulu 2 dəfə atasan, İkisində də o birisi üzü düşə. Və yaxud da 2 dəfə atsa, ikisində də xəritə üzü. O deməkdir ki, ehtimal 2-2 bərabər 1-dir. Yox, sadəcə olaraq, belə deyək də, bu təcrübələrin sayı o qədər olub ki, cavab həqiqətən də 2-də 1-ə yaxınlaşır. Məsələn, deyil, hadisənin sayı. Bir dəfə atıblar qəpiyi, xəritə üzü düşüb. İkincisində atanda neft quruqları olan üzü düşüb. Üçüncüsündə atıblar yenə o birisi tərəf. Dördüncüsündə xəritə üzü düşüb. Beşincisində o birisi, altıncısında xəritə, 7-də xəritə. Neçə dəfə hadisəni elə bil ki, müşahidəni aparıblar? 10 dəfə. Neçəsində xəritə üzü düşüb? 1, 2, 3, 4, 5, 6-sında. Nəyə bərabər? 0,6. Amma biz bayaqlar dediyəxıq, xəritə üzünün düşməsi 0,5-dir. Bu sadəcə yenidirəm. Görürsünüz, kifayət qədər. Belə deyək də, müşahidələrimizi çoxaltdıqca cavabın 0,5-ə yaxınlaşdığını özümüz də görə bilərik. Belə, indi 25-ci səhifəni açaq. Təcrübə apararkən eyni sayda sınaq, yəni mümkün, belə deyək də, biz ehtimal dedik ki, PA bərabərdir, məxrəcdə həmişə mümkün halların sayı, surətdə əlverişli halların sayı. Mümkün halların sayı hamısı N, əlverişli halların sayını da N-A deyək. Bu sadəcə işarələmələrdir də. Deyir, N sayda sınaq, yəni mümkün hallar zamanı A hadisəsi K sayda əlverişli hal baş verərsə, N-A yox, K yazıq bura. Çünki əlverişli hallarımızın sayına burada K deyiblər. Əlverişli hallarımızın sayı K olarsa, bu zaman A hadisəsinin baş verməsi ehtimalı, başında belə bir işarəsi də var, K bölünsün. Yəni də, qısacası, yadda saxlayın ki, əlverişli halların sayı bölünsün, mümkün halların sayı. Vəssalam, bax, bu. Belə yadda saxlayın, bitsin. İndi, görək sonra nə yazır? Deyir, göründüyü kimi aparılan təcrübədə hadisənin nisbi tezliyi, 0,6, yəni müşahidələrimizə əsasən aparılan tezliyi 0,6-dır. Bu bayaqları biz 0,5 almışdıq. Görür 0,5 ilə 0,6 bir-birinə yaxındır. Yəni bu sadəcə mən bayaq izah elədiyim şeyi burada izah edir. Görək sonra nə var dərsimizin izahında? Bax, deyir ki, mümkün olmayan hadisənin ehtimalı 0-dır. Yəni bir hadisə ki baş vermir, yəni məsələn nə baş verməyə bilər? Deyirəm ki, məsələn bir zərdir, zər. Zərin neçə dənə üzü var? 6 üzü var. Düzdür. 1, 2 olan üz, 3 olan üz, 4 olan, 5 olan. Bir üzündə 1 var, o birisi üzündə 2 var, o birisi üzündə 3, 4, 5, 6. Deyirəm ki, zəri atanda hər hansı bir üzündə 7 halının düşmə hadisəsinin ehtimalı nədir? Deyəcəksiniz ki, 0-dır. Çünki elə bir ehtimal yoxdur, elə bir hal yoxdur. Yəni ki, bax, zərin hər hansı bir üzündə 7 halı var, yoxdur. Yoxdursa demək 7 halının düşməsi mümkün deyil. Əgər bu hadisənin baş verməsi mümkün deyilsə, demək ki, onun ehtimalı 0-dır. Eyni imkanlı hadisələrin ehtimalı 2-də 1-dir. Bayaq qəpik məsələsi buna bir nümunədir.
Yəqin hadisənin ehtimalı isə 1-ə bərabərdir. Məsələn, bu nə cür bir nümunə deyə bilərəm? Deyə bilərəm ki, məsələn, yəqin hadisə bizi nə deməkdir? Yəni, o 100% baş verəcək. Mümkün olmayan hadisə heç vaxt baş verməyən hadisədir. Məsələn, zərə atanda 7 xalının düşməsi heç zaman baş verməz də. Bu, mümkün olmayan hadisədir və mümkün olmayan hadisənin ehtimalı 1-dir. Yəqin hadisə isə yəqin yazılmağına baxmayın. Bu, o deməkdir ki, bu həmişə baş verəcək. Yəni, yəqin hadisə o deməkdir ki, həmişə baş verən, yəni mütləq baş verəcək də bu. Yəni, bu baş verməməsi üçün bir səbəb yoxdur. Mütləq baş verəcəksə, onda bunun ehtimalı 1-dir. Məsələn, deyirəm ki, zərə atdım. Zərə atan zaman üzündə hər hansı bir xalın düşmə hadisəsi. Zaten mən zərə atandı, üzündə hər hansı bir xal düşəcəkdir. Ya 1 düşəcək, ya 2, ya 3, ya 4, ya 5, ya 6. 6-sından biri mütləq düşəcəkdir, düzdür. Demək ki, zərə atanda hər hansı bir xalın baş verməsi həmişə olacaq bir şeydir. Mən demirəm ki, imeyini 1 olsun və ya 2 olsun. Deyirəm ki, zərə atanda hər hansı bir xal düşsün. Məsələn, desəydim ki, zərə atanda üzünə bir xalının düşmə hadisəsinin ehtimalı nədir? Məsələn, mən zərə atanda bir düşə də bilər, düşmə də bilər də. Amma deyirəm ki, zərə atanda hər hansı bir xalın düşməsi, zərə atanda bu xalların hansısa biri 100% düşəcəkdir. Yəni, bu mütləq baş verəcək. Mütləq baş verəcək üçün bu yəqin hadisədir və ehtimalı 1-dir. Belə. Əsas olan şeylər bunlardır. Gəlin, əsas nümunələrə baxaq. Bir də əsas nəyi yadda saxlayırsınız? Ehtimal bərabərdir. Məxrəcdə hamısını, yəni mümkün halların sayını, surətdə isə ancaq arzu etdiyimiz, yəni bizim üçün əlverişli olan halların sayını yazırıq. Bir dənə bunu yadda saxlayın. İndi misallara baxaq. Deyir, keyfiyyətin yoxlanılması. Keyfiyyətin nəzarət şöbəsi istehsal edilən lampaların keyfiyyətini yoxlamaq üçün 400 lampanı sınaqdan keçirir. Bu lampalardan 6-sı xarab çıxır. Lampaların xarab olması hadisəsinin nisbi tezliyi neçədir? Yəni, 400 dənədən 6-sı xarab çıxıbsa, demək, xarab olma hadisəsinin nisbi tezliyi 400-də 60-a bərabərdir. Burada tabublar 400-də 60 ixtisar aparıblar, 0-dan 1000-də 15, sonra onu faizə keçiriblər, 100-ə vurublar, yəni 0-dan 1000-də 15-i neyiniblər? 100-ə vurublar, yəni 100%-ə vurublar, faizə keçirəndə 100-ə vurmaq lazımdır, sıfırların sayı qədər vergülü sürüşdürsən, bu eləyəcək 1,5%. Sonra deyir ki, 100 min lampa istehsal edilərsə, neçə lampanın xarab olduğunu ehtimal eləmək olar? Biz deyirik ki, lampaların xarab olması üçün nisbi tezlik 1,5%-dirsə, demək ki, 100 min lampanın xarab olma hadisəsini tapmaq üçün onu 1,5%-ə vurmalıyıq. Bu da eləyəcək nə? Elə bir ki, vergülü nə qədər 1, 2, 3, 4, 5 dənə sürüşdürsək, yanına 4 dənə 0 gələcək. Burada səhv yazıbları. Bir dəqiqə 1,5-i biz nəyə vururuq? 100 minə. Düzdür. 1, 2, 3, 4, 5. Bax, bunu 5 dənə sürüşdürürəm. 1, 2, 3, 4, 5. Yanına 5 dənə üzr istəyirəm. 4 dənə 0 gəlməlidir. Çünki burada 5 dənə 0 var. Birim bu vergül yesə 4 dənəsi qalır da. 150 min olmalıdır əslində. 150 min lampa. Hə, üzrlü saniyə bu. Çox üzr istəyirəm. 1,5-ə vurmuruq. 1,5%-ə vururuq. Və əslində, 150 min faiz eləyir. 150 min faiz eləyir. Amma burada ədədlə elə bildim ki, burada faizdə çox üzrlü hesab eləyin. Bu əslində, 150 min faizdir. Sadəcə olaraq, biz faizdən ədədə keçəni nə eləmək lazımdır? 100-ə bölmək lazımdır da, düzdür. 100-ə bölmək üçün də 2 dənə 0-ın silirəm. Yəni, 150 mini 100-ə bölürəm, 2 dənə 0-ın silirəm, eləyir. 1500. Çox üzrlü hesab edin. Elə bildim ki, burada da faiz yazıblar. Yəni, qısacası 100 minin 1,5 faizini tapırıq. Bunun üçün 1,5-ə vurub 100-ə bölürük. Cavab 1500 eləyir. Demək ki, 1500 lampa xarab çıxa bilər. Bu bir ehtimaldır. Görək, 26-cı səhifədə nəsə var. Aha, bir də nümunələr. Gəlin, bu nümunəyə də baxaq. Növbəti video dərsimizdə isə tapşırıqların izahlarına baxarıq.
Bir oyun üzerinin bir defa atılmasından ibaret sınavda yuxarı üzə düşen halın tək ədəd olma hadisəsinin ehtimalını tapın. Bak, artık rahatlık gəldi. Yəni bu tapşırıqlar hamısı çok rahatdır. Ümumiyyətlə bak, ehtimal tapın deyəndə deyirsən ki, ehtimalı tapmaq üçün mən məxrəcdə mümkün halların sayını yazmalıyam. Surətli isə əlverişli halların sayını yazmalıyam. Mümkün hal nədir? Mən oyun üzərini bir dəfə atıram. Bak, bir dənə zəri atıram. Bir dənə zər atanda yuxarı üzə hansı hallar düşə bilər? 1 düşə bilər, 2 düşə bilər, 3 düşə bilər, 4 düşə bilər, 5 düşə bilər, 6 düşə bilər. Çünki 6-nın üzü var. Demək, mən mümkün hallarım, yəni düşə biləcək bütün mümkün variantlar 6 dənədir. Mənim istəyim nədir? Bax, istəyimizi artıq əlverişli sayı, halların sayını yazırıq. Biz istəyirik ki, yuxarı üzə düşən hal tək ədəd olsun. Yəni, biz istəyirik ki, yuxarı üzə 1 düşsə, artıq bizim arzumuz gerçəkləşər. 3 düşsə, arzumuz gerçəkləşər. 5 də düşsə, bizim istəyimizə uyğun olar. Demək, bizim istədiyimiz 1, 3, 5. Bax, bunların üçündən biri olsa, bizim artıq arzumuz, belə deyək, yəni arzuladığımız hallarda. Neçə haldır bizim arzuladığımız hal? 3 hal. Demək ki, sürətdə də 3 yazacağım. Bunu da ixtisar aparsam 3-ə, cavab 2-dədir. Yəni 0,5 edər. Demək ki, bizim ehtimalımız 0,5-ə bərabərdir. Belə, mövzu izahı bu qədərdir. Tapşırıqların izahlarından növbəti video dərsimizdə baxacaq. Tapşırıq izahlarından da sonra artıq bütün mövzu, belə deyək də, mövzunu daha yaxşı başa düşəcəksiniz. Belə, bu video dərsimiz bu qədər oldu. Hələlik.